Salam, değerli müəllimlər, hər vaxtınız xeyirli olsun. Mən Nasbəri Rzayeva. Bu videoda sizlere xüsusi məqamlarla, xüsusi ipuclarıyla, ən sadə izahla məhz 25 may tarixində Təhsil İnstitutunun ibtidai siniflər üzrə keçirdiyi sertifikasiya imtihanındakı o metodika sualının izahını çatdırıram. Əgər siz bir neçə, belə deyək də, günlərdən sonra sertifikasiya imtihanında yüksək nəticə əldə etmək istəyirsinizsə, bu izahı sona qədər izləyin. Oradakı sizə verəcəyim imtahanda sizin üçün lazım olan xüsusi açar məqamları, xüsusi qeydləri götürün. Başladıq izahımıza. Qruplarla iş zamanı müəllim müşahidə edir ki, şagirdlərdən biri tapşırıqları işləməkdə maraqlıdır. Amma sinif yoldaşları ilə əməkdaşlıq eləmək istəmir. Baxın, uşaq tapşırıqdan boyun qaçırtmır, tapşırığı etmək istəyir. Amma bunu tək işləmək istəyir, özü işləmək istəyir, fərdi şəkildə, başqaları ilə, yoldaşları ilə yox. Müəllimin hansı addımı problemi effektiv həll edər? A-ya baxın, deyir şagirdi danlayıb, onu əməkdaşlığa məcbur etməlidir. Çünki hamıda əməkdaşlıq bacarığı formalaşdırmaq lazımdır. Əslində, hamıda əməkdaşlıq bacarığı formalaşdırmaq lazımdır. Bu, 21-ci əsr bacarıqlarıdır, dövlətin qoyduğu tələblərdir. Amma da bunu uşağı məcbur edərək, şagirdi danlayaraq etmək əlbəttə ki, müəllimin atacağı yanlış addımdır. B-yə baxın, qrup tapşırıqlarını elan edərkən zamanın, yəni vaxtın qiymətləndiriləcək meyar olduğunu şagirdə bildirməlidir. Əslində, meyarlar şagirdə bildirilməlidir, bəli, doğrudur, öncədən bildirilməlidir. Amma yəni buradakı bu meyarın bildirilməsi bizim situasiyayla əlaqəli deyil. Yəni biz meyarı bildirsək də, meyarı bildirməsək də, o uşaq istəmir yoldaşları ilə əməkdaşlıq etmək, istəyir tək şəkildə işləsin. Yəni bu da ona kömək edəcək bir addım deyil. Tapşırıqları fərqli öyrənmə tərzlərinə uyğun verməlidir. Bizim öyrənmə tərzimiz, bax, audio, sonra vizual, kinestetik oxuyub yazaraq öyrənmə tərzi. Yəni bu öyrənmə tərzinin arasında uşaqların sosiallığı, başqaları ilə əməkdaşlığı və s. yaxud tək işləməsi yoxdur da. Burada öyrənmə tərzinə aid bir şey yoxdur situasiyamızda. D variantı. Bu istək şagirdin şəxsiyyət tipi ilə əlaqəlidirsə, ona qısa müddətli fərdi şəkildə çalışmaq imkanı yaradılmalıdır. Baxın, şəxsiyyətin 3 tipi məlumdur. İntrovert xarakterlilər, ekstravert xarakterlilər, ambivert xarakterlilər. Bu uşaq başqaları ilə işləmək istəmirsə, böyük ehtimalla ki, introvert xarakterlidir. Çünki introvertlər daha çox istəyirlər ki, özləri fərdi şəkildə tapşırığı işləsinlər, fərdi şəkildə çalışsınlar və bacardıqları qədər ünsiyyətdən, müzakirədən yan keçirlər, qaçırlar. Uşağın xarakteri belədirsə, əlbəttə ki, biz ona imkan yaratmalıyıq, şərait yaratmalıyıq ki, bu tapşırığı fərdi şəkildə etmək imkanı əldə etsin. Yəni, bu uşaqları əməkdaşlığa, sosiallığa tədricən, yavaş-yavaş, az-az cəlb eləyə bilərik. Birdən-birə məcbur eləyərək, danlayaraq yox. Düzgün cavabımız məsələ D variantıdır, müəllimlər. E-də yazılıb əməkdaşlıq etmək istəməyən şagirdi qrup işinə cəlb etmək məqsədə uyğun olmadığı üçün müəllim bu məsələlərə diqqət yetirməlidir. Baxın, məqsədə uyğun olmadığı üçün yazıldığı üçün bu variant yanlış variantdır. Əslində, nə olsun əməkdaşlıq etmək istəmir, nə olsun qrupa cəlb olunmur, bayaq dediyim kimi. Amma biz az-az, tədricən, yavaş-yavaş onlarda bu sosial bacarıqları formalaşdırmalıyıq, 21-ci əsr bacarıqlarını formalaşdırmalıyıq. Ona görə də əslində elə diqqət yetirilməli məqamdır. Doğru cavab nə oldu? D variantı oldu. Keçək növbəti sualımıza. Deyir, iki şagird dərsdə müzakirə zamanı tez-tez mübahisə edir. Bu da prosesin gedişinə mane olur. Sinifdəki bu vəziyyət bizə nədən məlumat verir? Dəyərli müəllimlər, sinfin idarə edilməsi mövzusu ilə bağlı bir sualdır. Əslində, yəni sinifdə müzakirə zamanı, müzakirə zamanı, baxın, boş asudə vaxtları deyil, tənəffüs vaxtı deyil, dərsi pozmaq üçün etmirlər. Sadəcə müzakirə edirlər. Amma düzgün etmirlər də, yəni müzakirəni də müəyyən bir qayda qanunla etmək lazımdır. Bunlar mübahisə edirlər, prosesin gedişinə mane olurlar. Sinfin müzakirəsi proseduru var. Yalnız müəllimin işarəsi olanda danışırıq. Danışanı diqqətlə dinləyir, baxışları ona yönəldirik. Qarşılıqlı hörmətə riayət edirik. Danışmaq istədikdə əlimizi qaldırırıq. Əgər müzakirəni bir prosedur təyin edib,
Bu prosedürler üzere adımlarla hayata geçirmiş olsaydık, bak onda belə bir xaotik ders yaranmazdı. Yani kısacası bizim qaydalarımız, prosedürlerimiz, gözləntilərimizin müəyyən olunması sinfin düzgün idarə edilməsindən xəbər verir. Bu da yoxdursa, deməli sinifdə ünsiyyəti nizamlayan qayda və prosedürlərin olmamasından bu situasiya bizə məlumat verir. Düzgün cavab A variantıdır. B-də liderlik yazılıb, yani burada müəllimin liderliyinə ehtiyac olacaq bir situasiya deyil. Nailiyyətin aşağı olması, yəni qiymətin aşağı olmasının yenə də bu situasiyayla bir əlaqəsi yoxdur. Differensial yanaşmanın, yəni müxtəlifliyi nəzərə almağın bu situasiyayla bir əlaqəsi yoxdur. Təlim nəticələrinin və qiymətləndirmə meyarlarının düzgün müəyyənləşdirilməməsinin də bu situasiyayla bir əlaqəsi yoxdur. Daha dolğun cavab A variantıdır. Keçək növbəti suala. Verilənlərdən biri kiçik summativ qiymətləndirməyə aiddir. Baxaq, bu sualda müəllimlərin yanlışlıq etdiyi suallardan idi. Bəziləri səhv götürmüşdü. Deyəcəm niyə görə? Nəyə diqqət etmək lazımdır? Fokuslanın suala. Şagirdin gündəlik fəaliyyətini izləməyə xidmət edən formativ qiymətləndirmədir. Bizdən kiçik summativin xüsusiyyəti istənilir. Yəni bu qiymətləndirmə əsasında şagirdin illik qiyməti çıxarılır. İllik qiymətin çıxarılmasında kiçik summativ nəzərə alınır. Amma təkcə illik qiymət, daha doğrusu təkcə kiçik summativ qiymətə görə biz illik çıxartmırıq da. Orada yarım illik qiymətləndirmənin, yəni böyük summativ qiymətləndirmənin də biz nəzərə alırıq. Tək kiçik summativi yox. Kiçiyin, böyüyün bir yerdə biz ortaq xüsusiyyətlərinə əsasən, ortaq nəticəsinə əsasən illik çıxardırıq. Tamam mı? Və Pirrusdakı illik qiymətləndirmələrdə yarım illikləri toplayıb ikiyə bölürük. Bu verir bizə illik qiyməti. Yəni yenə də deyirəm, tək kiçik summativə görə illik çıxartmadığımız üçün B variantı doğru olmaz. Hər bölmənin sonunda aparılır, bölməyə aid mövzuları əhatə edir. Bəli, bax bu məhz kiçik summativ qiymətləndirmədir. Dərs ilinin əvvəlində keçirilib planlaşmada dəyişiklik etməyə imkanı verən diaqnostik qiymətləndirmədir. Gündəlik təlim nəticəsini ölçməyə xidmət edən formativ qiymətləndirmədir. Keçək növbəti sualımıza. Fikri mətnindəki faktlarla əsaslandırır. Bunda bir çoxu səhv yazmışdı. Bəziləri dəyərləndirmək götürmüşdü burada cavabı. Amma əslində biraz da diqqət yetirsək, biraz da diqqət yetirsək, biz əgər öz fikrimizi əsaslandırırıqsa, öz mövqeyimizi sübut ediriksə, öz mövqeyimizi dəlillərlə, faktlarla əsaslandırırıqsa, sübuta yetiririksə, arqumentlər gətiririksə, öz fikrimizə, öz mövqeyimizi müdafiə ediriksə, o zaman bu dəyərləndirməkdir. O zaman bizim qarşı tərəfə verdiyimiz qiymətləndirmədir. Amma burada öz fikrimizi yox, biraz diqqətli olaq. Mətndəki fikri faktlarla əsaslandırır. Bax burada dəyərləndirmək deyil. Mətndə müəyyən bir fikir var. Tutaq ki, yazıçının qeyd etdiyi müəyyən bir fikir var. Biz elə həmin mətndən əsasən, həmin mətndəki faktlarla o fikri əsaslandırmalıyıq. Yəni ki, yazıçının bu fikri nə dərəcədə doğrudur? Yazıçının bu fikri, belə deyək də, doğru fikirdir. Yazıçının bu fikri səhv fikirdir. Biz artıq burada mətni təhlil etməliyik. Bəli, təhlil etmək düzgün cavab A variantı. Biraz bilirsiniz nəyə oxşuyur. Sizin o işlədiyiniz daha çox qarşınıza çıxan test var idi. Deyir, yazıçının mövqeyini müəyyənləşdir. Orada nə edirdiniz? Mətni təhlil edirdiniz, analiz edirdiniz, müəyyənləşdirdiniz. Bax, bu fikir də elə yazıçının fikridir. Yəni, mətindəki fikirdir. Yazıçının fikrini mətindəki faktlarla əsaslandırırsın. Yenə də burada diqqət yazıçının fikrinə yönəldiyi üçün, mətindəki fikrinə yönəldiyi üçün biz həmin mətni analiz edib, təhlil edib, oradan müəyyən faktlar çıxartmalıyıq. Bu analiz təhlil etmək fəaliyyətinə uyğun gəlir. Amma öz fikrimi əsaslandırsaydım, bəli, bu dəyərləndirmək olacaqdı. Növbəti sual. Abzasdakı əsas fikri müəyyənləşdirir. Təlim nəticəsi hansı alt standartın reallaşmasına xidmət edir? Baxın, abzas mətnin hissələrindən biridir da, düzdür. Nədir? Mətnin hissələrindən biridir. Bax, bu abzas, yəni bu mətnin müəyyən bir hissəsindəki fikri mən müəyyən etməliyəm. İndi gəlin baxaq. Mətndə rast gəldiyi yeni əşya hadisələrin adlarını müvafiq məna qrupuna aid edir. Xeyr, biz burada belə bir şey gördük, yuxarıda yox. A variantı ola bilməz. Mətnin hissələrinə başlıqlar verməklə
Məzmuna aid sadə plan tuturum. Görürsünüz mətnin hissələrini. Burada nə dedim yuxarıda? Dedim abzas mətnin hissələrindən biridir. Abzasdakı, yəni mətnin hissələrindəki əsas fikri müəyyənləşdirir. Mətnin hissələrinə başlıqlar verib məzmuna aid sadə plan tutur. Bəli, biz bunu deməli bu təlim nəticəsini bax bu alt standartdan çıxardıb bunu alt standartı 2-2-3 alt standartını yuxarıdakı dərs məqsədi, yuxarıdakı təlim nəticəsi ilə hissə-hissə reallaşdıra bilərik. Sonra burada yazıdan söhbət gedir, amma bizdə yazı ilə bağlı ümumiyyətlə bir təlim məqsədi yoxdur. Hərflərin elementlərini, konfiqurasiyasını müəyyən olunmuş xətt boyunca düzgün yazır. Yenə də yazmaqdan söhbət gedir, bizdə yazı ilə bağlı bir fikir yoxdur. Cümləni tanıyır, əsas əlamətini sadalayır. Cümlə ilə bağlı da bizə bir şey lazım deyil. Keçən növbəti suala. Deyir, hansı fikir yanlış olan fikirdir? Qruplarla iş forması şagirdlərdə ünsiyyət bacarığını bəli inkişaf etdirir. Çünki qrupda bir yerdə işləyirlər, bir yerdə əməkdaşlıq edirlər, müzakirələr edirlər. Bu da aralarındakı ünsiyyətə, ümumiyyətlə kommunikasiya bacarıqlarının inkişafına gətirib çıxardır. B variantı, sinif qaydalarının şagirdlərlə birlikdə formalaşdırılması daha effektivdir. Doğrudur. Müəllim təkcə özü qaydalar müəyyənləşdirsə, bu səhv addımdır. Əslində, qaydalar şagirdlərlə birlikdə müzakirə edilərək birlikdə tərtib olunmalıdır. Bizdə səhv fikir istənildiyi üçün bu düzgün fikirlərin üstündən xətt çəkək. Müəllim mərkəzli təlim şagirddə əsasən yumşaq bacarıqlar formalaşdırır. Birincisi sual olunur, yumşaq bacarıqlar nədir? Ay müəllim, ilk dəfə eşidirik belə bir şey. Yumşaq bacarıqlar, yəni biri var formalaşdırılan daha inkişaf etmiş bacarıqlar, biri var daha yüngül bacarıqlar, yumşaq bacarıqlar. Yəni ki, bu ünsiyyət bacarığı ola bilər, bu əməkdaşlıq bacarığı ola bilər, da yaradıcılıq, kreativlik yox da. Bax bu yumşaq bacarıqlar, yəni bu yenə deyirəm, misal gətirirəm, ünsiyyət bacarığıdır, əməkdaşlıq bacarığıdır, nitqdən düzgün istifadə etməkdir və sairədir. Belə axırda müəllim mərkəzli təlimdə, dərsin mərkəzində müəllim olduğu üçün burada o qədər də bacarıq formalaşmasını müşahidə etmirik. Çünki burada əsasən bilik önəmli. Müəllimin hazır informasiya, hazır bilik verməsi nəzərdə tutulur. Bacarıqlar formalaşır. Şagird mərkəzli təlimdə, şagird dərsin mərkəzində olduqda, şagird özü araşdırma tədqiqat aparıb yeni biliyi özü əldə edə biləndə. Ona görə C variantı müəllimlər məhz səhv olan fikirdir, yanlış olan fikirdir. Formativ qiymətləndirmə bəlli meyarlar əsasında aparılır. Formativ qiymətləndirmənin nəticələri şagirdin deyir, yarım illiyinə təsir etmir, etmir də. Əslində, yarım illik summativ əsasən çıxarılır. Düz cavab C. Növbəti sual deyir, effektiv rəyi müəyyənləşdirin. Bax, bu tipdə sualları necə işləmək lazımdır? Effektiv olan, effektiv olmayan rəy. Diqqət yetirək, rəy ümumi olmasın, spesifik olsun. Rəydə həssaslıq gözlənilsin. Rəydə uşağı səhvinə görə mühakimə etmək, üstünə getmək, günahlandırmaq olmasın. Rəydə uşağın gördüyü işlə bağlı rəyin verilməsi nəzərdə tutulsun. Onun şəxsi keyfiyyətləri ilə bağlı yox. İndi gəlin oxuyaq. Afərin. Müzakirələrdə aktiv değilsən, səsləndirdiyin fikirlərin məntiqi əsası yoxdur. Bax, müzakirədə aktiv değilsə, əsassızsa onun fikirləri, afərin nə idi day burada? Yəni bu ümumiyyətlə məntiqsiz bir rəydir də. Sonra bunu sizdən xətt çəkək. Riyazi biliyin yaxşıdır. Sinifdə ən yaxşı riyazi məsələləri həll edən də sənsən. Bəzi səhvlərin var. Onu da gələcəkdə düzəldərsən. Ay müəllim, ay gözəl insan. Onun riyazi biliyi onun şəxsi keyfiyyətidir. Sən yəni ay riyaziyyatdan göz muncuqlusan, ay riyaziyyatdan alimsən. Yəni uşağa bu cür emosional rəy vermək olmaz. Bu emosional rəy o uşaqlarda ego yaradır, ego formalaşdırır. Onlar artıq nəinki daha çox səy göstərməyə, daha çox işləməyə, daha çox təriflənməyə ehtiyac duyurlar. Ona görə də gördüyü işlə bağlı rəy bildirmək lazımdır. Emosional rəy yox. B variantı emosional olduğu üçün səhv rəydir. Fikirləri ardıcıl vermirsən. Lakin sistemlilik bir neçə yerdə pozulub. Yazında informasiyaların düzgün qruplaşması və ardıcıllıqla verilməsinə diqqət yetir. Ümumi deyil ki, deyil. Uşaq konkret olaraq bildi mi səhvi nədədir? Bildi. Spesifik rəydir. Həssaslıqla verilib. Deyəcəksin, niyə? Bax, fikirlərini ardıcıl vermisən. Birinci, müsbət tərəfini söyləmişik. Sonra səhvini. Sistemli bir neçə yerdə pozulub. Hə, bax, səhvi ikinci məqamda vurğulamışıq. Həssaslığı qorumuşuq. Birbaşa səhvini üzünə çırpmadıq. Birinci müsbət tərəf, sonra mənfi tərəf. Yazında informasiyaların düzgün qruplaşması ardıcıllıqla verilməsinə diqqət yetir. Bu da nədir? Şagirdə verilən
istiqamət. Ox işarəsini görürsüz. Hara götürür şagirdi? Yuxarı. Gələcəyə doğru götürür. Gələcəyə yönümlü rəydir. C variantı hər tərəfdən, hardan baxsaq da effektiv rəydir. Keçək növbətilərə. D variantında yazılıb sual-cavab prosesində bütün suallara düz cavab versən də, summativlərdə bunun əksini göstərirsən. Demək olar ki, cəmi 1-2 sualı düzgün cavablandırmışsan. Bax, burada da birbaşa səhvi uşağın üzünə çıxmaq var. Əslində səhvi üzə çıxmayıb, düz cavab versən də birinci müsbət tərəfi vurğulayıbdır. Müsbət tərəfi vurğulayıbdır. Sonra səhvini deyibdir. Summativlərdə bunun əksini göstərirsən. 1-2 sualı demək olar ki, cavablandırmışsan. Tamam. Səhvin dediksə, bəs ona nə verməliydik? İstiqamət verməliydik, düzdür? Axı burada heç bir istiqamət yoxdur. Yəni, müəllim uşağı gələcəyə yönəltməyib. Ona görə bu da səhvdir. Afərin, sənin gözəl yaddaşın var. Bütün hadisələri yadında yaxşı saxlayırsan. Kaş digər uşaqlar da sənin kimi olardı. Ümumiyyətlə, uşaqları bir-birinə müqayisə etmək yanlış addımdır. Olmaz. Bir-birlərini nümunə göstərmək olmaz. İkinci növbədə də yaddaşı var, lap gözəl. Yaddaş onun şəxsi keyfiyyətidir. Sən onun gördüyü işə rəy bildirməlisən. Yaddaşına yox. Yəni bu emosional rəydir. Düzgün cavab C variantı. Keçək növbəti suala. Müəllim həyatla bağlı problem situasiya qoyur və onun həllini şagirdə tapşırır. Sinifdə hansı inteqrasiya reallaşır? Bax, həyatla bağlıdırsa, onu hamımız bilirik ki, ən yüksək inteqrasiya növü olan fənn üstü inteqrasiyadır. Yəni, həyatla əlaqələndirmə nədir? Fənn üstü inteqrasiyadır. Amma ortada bir problemli situasiya var. Ümumiyyətlə, insanın bir problemi həll etməsi üçün müxtəlif bacarıqlara sahib olması lazımdır. Bu müxtəlif bacarıqlara da, misal üçün, həll etmək üçün riyazi biliklərimiz olmalıdır. Fərqli düşünün, o problemi fərqli baxış, fərqli nöqteyi nəzər başqa bir fənnə aiddir. Yəni, qısacası, problemi həll etmək üçün müxtəlif fənlərin bizə verdiyi bacarıqlardan istifadə edirik. Ona görə burada həm fənn üstü inteqrasiyadan istifadə olunur, həm də müxtəlif fənlər nəticəsində əldə etdiyimiz bacarıqların cəmindən, yəni fənlər arası inteqrasiyadan istifadə olunur. 59. Şagird ana dili dərsində riyaziyyata aid misalların həlli ilə məşğul olur. Şagirdin ana dili dərsində həvəsinin olmadığını düşünən müəllim ona hər hansısa bir xəbərdarlıq eləmir. Riyaziyyat ilə məşğul olmasına icazə verir. Verilən situasiyaya bağlı doğru fikir hansıdır? Birinci, onu qeyd edir ki, bu situasiya yanlışdır. Yəni, ana dilin xoşlanmırsa, riyaziyyatı xoşlayırsa, qoy riyaziyyatı işləsin ana dili dərsində. Axı, hər bir fənnin, hər bir dərsdə şagirddə formalaşdırmalı olduğu məqsədlər var, bacarıqlar var. Və bu ana dil dərsində riyaziyyat işləyirsə, o bacarıqları gəlib kim formalaşdıracaq o uşaqda? Düzgün addım deyil. Ona görə düzgün addım deyil ki, indi bunu baxaq variantlara. Ana dili fənninə marağı olmasa da, şagirdə riyaziyyata aid biliklərini artırmaq imkanı yaratdığı üçün yanaşma səmərəlidir. Xeyr, heç də səmərəli deyil. Az öncə izahını verdim. Müəllimin yanaşması diferensial yanaşmaya nümunədir. Xeyr. Diferensiallıq o demək deyil ki, uşaq riyaziyyatı sevirsə, riyaziyyatı işləsin, az dilini sevirsə, Azərbaycan dilini işləsin. Diferensiallıq odur ki, hamının xüsusiyyətlərini nəzərə alaq, bir dərsdə, bir mövzunu hamıya uyğun şəkildə eyni bir formada deyil, müxtəlif formalarda təqdim etməyi bacaraq. Bax, burada diferensiallıq yoxdur. Müəllimin yanaşması, şagirddə fərqli intellektin inkişaf etməsinə inamının olmadığını göstərir. Bu, Azərbaycan dilini sevmirsə, deməli, verbal lingvistik intellekti bunda inkişaf etməyibdir. Riyaziyyatı sevirsə, deməli, bunda məntiqi riyazi intellekt inkişaf edib. Howard Gardner'in çox şaxlı intellekt nəzəriyyəsi. Və biz də Azərbaycan dili dərsini elə quraq ki, orada məntiqi riyazi intellektə uyğun olan nələrinsə toxunaq da. Ən azından, misal üçün, məntiqi riyazi nəyi sevir? Krossvordları sevir, düzdür. Azərbaycan dilində krossvordlardan istifadə etmək olar. Yəni, məntiqi riyazinin sevdiyi işlərdə Azərbaycan dili dərsində istifadə etməklə o uşağın marağını cəlb eləyə bilərik. Yəni, burada müəllim bilməliydi ki, bu uşaqda fərqli intellekt növüdür. Dərsdə onun da o xüsusiyyətlərini nəzərə almalı idi. O doğru cavab məhz C variantıdır. Bu tərz yanaşma ilə müəllim dərsdə heç də inklüzivlik təmin etmir. İnklüzivlik sağlamlıq imkanı məhdud olan şəxslərin təlimə cəlb olunmasıdır. Müəllimin yanaşması dərsdə şagird yönümlülük prinsipini reallaşdırır. Xeyr, şagird yönümlülük o demək deyil ki, şagird ürəyi istəyənlə məşğul olsun. Bu da səhv addımdır. Sonuncu sual. Müxtəlif anlayışlar yazılır, daha sonra onları birləşdirən ümumi bir söz
Haklı. Misal üçün müxtəlif anlayışlar. Burada bir anlayış yazılıb, burada bir anlayış tutaq ki yazılıb, burada bir anlayış yazılıb, burada bir anlayış. Müxtəlif anlayışlar yazıldı. İndi onları birləşdirəm. Gəl birləşdirək. 2, 3, 4. Burada bir sual işarəsi yazıram. Onları birləşdirən ümumi bir sözün tapılması tapşırılır. Bu hansı üsuldur? Dəyərli müəllimlər, bax, 1-dir, 2-dir, sonra 3-dür, 4-dür. Bunları birləşdirib nə alıram? Rəqəmlər tutaq ki, yəni nümunə üçün. Biz anlayışı çıxardırıq da, yəni birləşdirib ortaya bir anlayış çıxardırıq. Bu anlayışın çıxarılması üsuludur. Dəyərli müəllimlər, ümid edirəm ki, izahlar sizin üçün tam aydın oldu. Bütün qaranlıq məqamlarınızı işıq gətirmiş olduq. Və sizdən yalnız bu izahın, bu zəhmətin qarşılığında tək istədiyim, bir rica etdiyim bir şey var ki, videonu bəyənin, bu videonun altında mütləq bir şəkildə rəy yazın. Kanala abunə değilsinizsə, kanala abunə olun ki, bu video hamının qabağına çıxsın. Yəni, bu sizdən asılıdır. Biraz videonu aktivləşdirin, rəylər yazın çoxlu, bəyənmələr edin və ən əsası olduğunuz bütün qruplarda paylaşın, müəllim yoldaşlarınızla paylaşın, hər kəsinə paylaşın ki, videoya daha çox baxış gəlsin. Yəni burada bizim məqsədimiz reklam əldə etmək deyil. Sadəcə videoya daha çox baxış gəlsin ki, hər kəsin qabağına çıxsın. Axtarışı verəndə kimsə bu izahı tapıb bu izahdan faydalana bilsin. Yəni siz də burada bir dəstəkçi olasınız. Sağ olun. Növbəti gözəl izahlarımızla yenə də sizləri xidmətinizdəyik.